Zəngəzur sənədli filminin təqdimat mərasimi keçirilib. Azərbaycan, rus və ingilis dillərində olan film Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Milli Elmlər Akademiyasının Tarix İnstitutu və Virtual Qarabağ Mərkəzinin birgə əməkdaşlığı çərçivəsində hazırlanıb. Filmin ideya müəllifi və direktoru Nurəddin Meytiyev, baş məsləhətçi Tarix İnstitutunun direktoru akademik Yaqub Mahmudov, ssenari müəllifi tarix üzrə fəlsəfə doktoru Nazim Mustafa, quruluşçu rejissoru Teymur Nəcəfzadə, ingilis versiyasının redaktoru İngiltərədən olan jurnalist Ian Peartdır. Virtual Qarabağ İKT mərkəzinin əlaqələndiricisi Gənclər və İdman Nazirliyi yanında Gənclərlə İş üzrə İctimai Şuranın sədri Nurəddin Mehdiyev film barədə məlumat verib. Qeyd edib ki, Zəngəzurun azərbaycanlılara məxsus olması haqqında məlumatları Azərbaycan cəmiyyətinə, dünya ictimaiyyətinə, eləcə də gələcək nəsillərə obyektiv çatdırmaq filmin əsas məqsədidir. Təqdim olunan məhsullardan biri də Qubadlı 3D qrafik təsvirli film olub. Azərbaycan və ingilis dilində istehsal olunan Qubadlı virtual səyahət 3D qrafik təsvirli film vasitəsilə Azərbaycanın işğal altındakı bölgəsi, Qubadlının tarixi abidələri, qalaları, küçələri, müsəlman və xristian abidələri qrafik təsvirlərlə sanki canlandırılır, bir növ tamaşaçı Qubadlı rayonuna virtual səyahətə çıxır. Layihə Gənclər və İdman Nazirliyinin dəstəyi Qubadlı rayon icra hakimiyyəti ilə əməkdaşlıq çərçivəsində ərsəyə gəlib. Virtual Qarabağ İKT mərkəzinin yeni məhsullarından biri də Qarabağın xalçaları elektron albomudur. Albomda məşhur Qarabağ xalçaları haqqında qısa məlumat və fotolar öz əksini tapır. Layihənin elmi məsləhətçisi akademik Nailə Vəlixanlıdır. Mətnin müəllif və tərtibatçısı tarix üzrə fəlsəfə doktoru Gülzadə Abdulovadır. Gənclər və İdman Naziri Azad Rəhimov virtual elektron məhsulların Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması və ölkə gənclərinin məlumatlandırılması işində əhəmiyyətli olduğunu vurğulayıb. Daha sonra Tarix İnstitutunun direktoru akademik Yaqub Mahmudov və digərləri təqdim edilən layihələrin əhəmiyyətindən söz açıb, Azərbaycan həqiqətlərindən, erməni vəhşiliklərindən danışıblar. Xəyalə Məmmədova, Vüsal Vidadi oğlu Hümbət Məmmədov, Azərtac.